Hövsanda 20 yaşlı ananın övladını zəhərləyərək öldürməsinin təfərrüatları məlum olub. İctimai televiziya istinadən xəbər veririk ki, o övladının südünə hidrogen peroksid dökərək həyatına son qoymaq istəyib. Uşağa südü verib, çıxıb çölə ki, ölməyini görməsin. Qaydanda görüb ki, uşaq ölməyib, hərəkət edir. Daha sonra yastığı ağzına basıb öldürüb. Məlum olub ki, Nərgiz Bağıyeva sərbəst hərəkət etməsi, kişilərlə münasibət saxlamasına mane olduğu üçün uşağını öldürmək qərarına gəlib. O, az yaşlının yeməyinə zəhər qatıb, uşağın ölməsi üçün evdən çıxıb gedib. Nərgiz Bağıyeva aptekdən uşaq bezi alaraq geri qaydanda uşağın ağzından köpük gəlsə də ölmədiyini görüb. Bundan sonra o, uşağı boğaraq öldürüb. Qeyd edək ki, Nərgiz Bağıyeva uşaq evində böyüyüb. O, qətli yetirməkdə təqsirkar bildiyi oğlunu Ziya adlı şəxslə nikahdan dünyaya gətirib.